Azərbaycan sivil dünyaya açıq dövlətdir. İqtisadiyyatımız qlobal iqtisadi sferaya inteqrasiya şəraitində inkişaf edir. Ölkəmizə turist axını artan xətlə yüksəlir. Hər bir vətəndaşımız xarici səfərlərdə sərbəstdir. Bu baxımdan, fevralın sonunda artıq xeyli dövlətə ayaq basmış koronavirusun respublikamızda da qeydə alınması təəccüblü sayılmadı. Lakin, qürurla söyləyə bilərik ki, Azərbaycan Cənab Prezident İlham Əliyevin uğurlu siyasəti nəticəsində ilk gündən koronavirusla mübarizənin ən effektiv nümunəsini ortaya qoydu. Təxirə salınmaz qərarların həyata keçirilməsi üçün Nazirlər Kabinetinin yanında adiyyatı dövlət qurumlarından ibarət operativ qərargah yaradılmasından tutmuş, sosial və məhdudlaşdırıcı izolyasiya tədbirlərinin həyata keçirilməsi, karantin rejiminin və hərəkət məhdudiyyətinin tətbiq olunması kimi qərarlar Azərbaycan dövlətinin ilk gündən koronavirusla mübarizəyə olduqca diqqətli yanaşmasını zamanında operativ və təxirə salınmaz addımlar atmasının göstəriciləri kimi tarixə düşdü və həyata keçirilən tədbirlər kəmiyyət və keyfiyyət baxımından kifayət qədər yüksəkdir. Respublikamızın hər yerində olduğu kimi Sumqayı şəhərində də koronavirusa qarşı intensiv tədbirlər həyata keçirilir, sanitar-epidemioloji vəziyyət ciddi nəzarət altında saxlanılır. Sumqayı şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun sərəncamı ilə koronavirus epidemiyasına qarşı qabalayıcı tədbirlərin görülməsi ilə bağlı komissiya yaradılıb. Şəhərdə Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyi tərəfindən xüsusi ayrılmış kommunal texnikalar gündəlik olaraq dezinfeksiya proseslərini həyata keçirir. Pandemiya dövründə şəhərlə bağlı başqa bir mühüm məqam ondan ibarətdir ki, Çinin Çuzhou, Mianyan və Xi'an şəhərləri dostluq əlaqələri saxladıqları Sumqayda humanitar yardımlar göndəriblər. Xatırladaq ki, bir müddət öncə Sumqayda dostluq və əməkdaşlıq əlaqələri olan Çinin Mianyan və Xi'an şəhərlərindən Sumqay şəhər icra hakimiyyətinə müvafiq köməkliyin göstərilməsi ilə bağlı daxil olmuş müraciətlər əsasında bu şəhərlərə tibbi ləvazimatlar göndərilmişdi. Humanitar yardıma görə Mianyan sakinləri və şəhər rəhbərliyi Sumqayı şəhər icra hakimiyyətinə təşəkkür məktubu da ünvanlamışdı. Sumqayda daha bir yardım isə İsveçrədən şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun ailə dostu Abdullah Şatila tərəfindən göndərilib. Abdullah Şatila koronavirusla mübarizə üçün şəhərimizə 1 milyon maska göndərib. İsveçrədə yaşasa da, Azərbaycandakı dostları sayəsində ölkəmizə yetərincə bələd olan, uğurlarımıza sevinən Abdullah Şatila hər zaman Ulu Öndər Heydər Əliyevi qürur və iftixar hissi ilə yad edir. Bu gündə Prezident İlham Əliyevin mükəmməl diplomatiyasını, uğurlu dövlətçilik siyasətini dəstəkləyir. İsveçrədən Abdullah Şatila tərəfindən göndərilən 1 milyon maskanın istifadəsi ilə bağlı keçirilən yığıncaqda Sumqayı şəhər icra hakimiyyəti başçısının birinci mavini Teymur Səmədov, Səhiyyə şöbəsinin müdiri Səkinə Sadıqova, şəhər 1 nömrəli xəstəxananın baş həkimi Nazim Hüseyn Quliyev və başqaları bu humanist addıma, nəcib təşəbbüsə görə Sumqayı şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun, tibb işçilərinin, ümumilikdə Sumqayıtların adından dar günün dostu olan gözəl insan Abdullah Şatilaya minnətdarlıq bildirdilər. Azərbaycanla İsveçrə arasında uzun illər boyu müxtəlif sahələrdə əməkdaşlıq münasibətləri davamlı olaraq inkişaf etmişdir. Ölkələrimiz arasında qarşılıq faydalı və gələcəyə yönəlmiş əlaqələr xalqlarımız arasında olan mövcud dostluğun daha da dərinləşməsinə böyük töhfə verir. Xalqımıza, eləcə də şəhərimizə çox böyük hörmət və ehtiramı olan İsveçrənin iş adamı Abdullah Şatila şəhərimizə 1 milyon qoruyucu maska göndərib. Bugün 4 payı artıq şəhərimizdə gördüyünüz kimi qəbul olundu. Belə bir dövrdə xalqımızın, eləcə Sumqayıtın yaxın dostu olan Abdullah Şatilaya göstərdiyi bu dost köməyinə görə bütün şəhər ictimaiyyətindən minnətdarlığımızı bildiririk. Bu qoruyucu maskalar ölkəmizdə və şəhərimizdə koronavirus xəstəliyinin yayılmasının qarşısını almaq üçün istifadə olunacaq. Ölkə başçısı Cənab İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyevanın təşəbbüsü ilə koronavirus pandemiyasının qarşısının alınması istiqamətində ölkəmizdə böyük işlər görülür. Xalqımızın sağlamına yüksək diqqət və qayğı göstərilir. Respublikamızın hər yerində olduğu kimi şəhərimizdə də koronavirusla mübarizə məqsədi ilə tədbirlər şəhər rəhbəri tərəfindən daim diqqət mərkəzi saxlanılır. Davamlı olaraq tibbi, profilaktik dezinfeksiya aparılır. Azərbaycan güclü dövlətdir.
hər baxımdan böyük imkanlara malikdir. Biz əminik ki, koronavirus pandemiyasına qarşı mübarizədə də mütləq uzaq çıxacaq. Göründüyü kimi, demək, şəhərimizə növbəti tibbi ləvazimatlarla bağlı növbəti yardım gəlmişdir. Bu dəfə İsveçrə xalqından bu yardım göstərilibdir. Göstərilən bu yardıma görə biz İsveçrə xalqının iş adamı Abdullah Şatili bütün səhiyyə işçiləri adından təşəkkürümüzü bildiririk. Bu həssas günlərdə dövlət orqanları, ictimai təşkilatlar və ayrı-ayrı şəxslər xeyriyyə tədbirləri və sosial aksiyalar həyata keçirməkdədirlər. Məqsəd, astaminatlı ailələrin, ehtiyacı olanların, əlillərin, tənha yaşayanların karantin rejimi zamanı yarana biləcək sosial ehtiyaclarını təmin etmək, onlara maddi və mənəvi dəstək olmaqdır. Karantin günlərində ilk nümunəni isə Heydər Əliyev fondu göstərdi. Belə ki, birinci vitse-prezident, Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevanın tapşırığına əsasən fond tərəfindən Bakıda və regionlardakı körpələr və uşaq evlərinə, internat məktəblərinə, pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisələrinə, uşaq psixonevroloji mərkəzinə, eləcə də Bakıda və regionlarda psixonevroloji sosial xidmət müəssisələrinə koronavirusla mübarizə tədbirləri çərçivəsində dezinfeksiya edici vasitələr, maskalar və digər qoruyucu vasitələrdən ibarət yardımlar ayrıldı. Daha sonra fond tərəfindən bütün şəhər və rayonlarda astəminatlı ailələr, yaşı 65-i ötmüş, habelə tənha vətəndaşlar üçün ərzaq yardımları göndərilib. Sumqayıt şəhər icra hakimiyyəti də Heydər Əliyev fondunun xeyriyyə və digər sosial aksiyalarına fəal dəstək verməkdədir. Belə ki, xüsusi karantin müddətində indiyə də şəhərdə 30 mindən çox astəminatlı, yaşı 65-dən yuxarı, habelə tənha və ehtiyacı olan ailələrə ərzaq məhsullarından ibarət yardım sovqatları paylanılıb. Ən mühümü odur ki, şəhərdə bu kimi sosial kampaniyalar davamlıdır. Verilən yardımların 10 mindən çoxu Heydər Əliyev fondu tərəfindən göndərilib. Sumqayıt ictimaiyyəti, habelə şəhərin əlaqədar təşkilatları Heydər Əliyev fondunun həyata keçirdiyi digər sosial aksiyalarda da fəallıq göstərirlər. Koronavirus pandemiyası ilə əlaqədar ölkədə xüsusi karantin rejiminin tətbiq olunduğu müddətdə talasemiya və hemofiliya, eləcə də leykoz xəstəliyindən əziyyət çəkən uşaqlar üçün qan ehtiyatı azaldığı nəzərə alınaraq Heydər Əliyev fondu tərəfindən qan vermə aksiyası keçirilib. Sumqayıt ictimaiyyəti də fondun çağırışına və təşəbbüsünə qoşularaq qan vermə aksiyasında fəal iştirak edib. Xatırladaq ki, tibbi ləvazimatlar şəhərdə koronavirusla mübarizədə istifadə olunmaqdadır.